rehberliği tarafından alda bulduklarını değiller. Vatandaşların sözlerine göre şirket rehberliği tarafından yeni yasamal yaşayış mahsebi Teyabani Siyasi 18 ünvanında inşa edilen 12 ve 14 mertebeli binalardaki 317 menzil sahte senetler esasında 1200'den artık alıcı satılıb. Neticede indi bir menzilin bir neçə sahibi var. Ben de o binadan bir otaklı menzile 19.224 manat pul vermişim. Benim menzilim satılıp da 6 nefer adama. Şimdi kalmışım böyle pis vaziyette. Kızım kuartrant kalır indiyene kadar. Biz özümüz de çok narahat oluruz. Ben pulumu istiyorum. Eşler bile istemez. Temimiz budur ki bize ya evlen ya da çiğ pulumuzu kaçarılsın. Öyle değiller ki ne oldu istimdat gitti biz tuttuk. Bir hep sulmanla yara sakalı. Ve biz ne yiyeyim? Bizim pulumuzu kim kaçaracak? Bizim evlerimizi kim verecek? Damat yılışıp biz öz hukuklarımızı talep edeydik. Ve hayş edeyim hukuklarımızı bize aramızda şahit aileler var. Sonra Karabağ veteranları var, pensiyonerler var, kasıplar var, kimin evleri yoktu, kuartraktan var. 317 nefere ait olan menzilimiz satılıdır 1317 nefere. 1000 nefer artık şahslar var burada. Hamının mesela 24 bin manat ben vermişim. 150 bin veren var, 80 bin var, 90 bin var. Razmı pullar verilir. Vatandaşlar deyir ki, şirket rəhbəri 100-dən çox alıcını aldılar, 18 milyon manata yaxın vəsaitin əlindəyib. Bu adımız kimi binalarda tikinti işləri dayandırılıb. Hatta ki, Daxili İşlər Nazirinin apardığı əməliyyat axtarış tədbirləri nəticəsində Muray MMC-nin rəhbəri Elkan Hüseynov mayın 4-də həbs edilib. Nazirliyin mətbuat mətnin məlumatına görə Muray MMC-nin sədri vəzifəsində çalışan Bakı şəhər sakini 45 yaşlı Elkan Hüseynov bir qrup şəxslə cinayət əlaqəsinə girərək yeni yasama massivi Xiyabani küçəsi 18-də inşa edilən çox mərtəbəli yaşayış binasındakı bir mənzili bir neçə şəxsə sataraq vətəndaşlara küllü miqdarda ziyan vurub. Faktla bağlı Daxili İşlər Nazirliyinin baş istintaq və təhqiqat dairəsi tərəfindən cinayət məcəlləsinin dərəduzluq maddəsi ilə cinayət işi başlanıb. Maalesef hayır, İlham Abbasov, 1. kanal. Sevgiler Nazirliğinin mesaj...